avtomobil. Bakıda iki avtomobilin toqquşması ilə nəticələnən yol nəqliyyat hadisəsi baş verib. Report xəbər verir ki, hadisə paytaxtın Sabunçu rayonu Ramana qəsəbəsində qeydə alınıb. Belə ki, qəza nəticəsində 1989-cu il təvəllüdlü Əliyev Elşən Firuddin oğlu, 1971-ci il təvəllüdlü Bayramov Bəhram Mütəllim oğlu, 1985-ci il təvəllüdlü və Samir Mir Yusif oğlu, 1951-ci il təvəllüdlü Fətəliyeva Fəridə İlqar qızı və 1 yaşlı Fətəliyev Yusif Samir oğlu xəsarət alıblar. Yaralılar təcili tibbi yardım briqadası köməkli ilə xəstəxanaya çatdırılıblar. Əliyevə sol ayağının əziyi, Bayramovaya döş qəfəsinin əziyi, Fəridə Fətəliyevaya qarnın və bədənin küt travması, Yusif Fətəliyevə isə kəllə beyin travması diaqnozları qoyulub.